Yəni dostlar hazır olun, ev sahibi xarici ölkəyə gedir və bu səbəbdən öz şəxsi evini görünən bütün əşyaları ilə birgə satır. Ucuz qiymətə geniş, 3 otaqlı, şəxsi tikili evdir. Təbii ki, ev səliqəsizdir, köçlə bağlı artıq müəyyən şəxsi əşyalar yığılıb. Gəlin ilk başda evlə tanış olaq, ətraflı söhbətin nədən getdiyini bilək. Qarşıda gördüyümüz bu qapı əsas giriş qapısı, əsas qapıdan evə daxil olduqda geniş bir dəhliz sahəsi qarşılayır bizi. Gəlin sağdan davam eləyək bir-bir tanış olmağa. Sağda ilk yataq otağıdır. Hər bir otaq genişli, işıqlıdır. Demək ki, evin daxilində tək təmirə ehtiyac qapılardır gördüyümüz kimi. O da ki, ev sahibi nəvəsinin dəcəl olması ilə əlaqələndirir. Gəlin sağdan davam eləyək, qonaq otağıdır, geniş həcmdə. Dəyərli dostlar, unutmadan bir şeydə nəzərinizə çatdırım ki, burada əşya dedikdə elektronik əşyalar daxil deyil. Çünki ev sahibinin dediyinə görə hər soyuducuya ayrıca 2000 manatdan çox pul verib, heç bir halda evin üzərində saxlamaq sərf etmir. Müəyyən elektronik əşyalar var ki, bahalı dəyərli olduğu üçün ayrıca satıla bilər. Alan olmasa, qohumunun evinə aparır və bu məsələləri sizlərin diqqətinizə çatdırmağımı ev sahibi istədi. Gəlin həyəti ilə də tanış olaq. Qiymət 55.500 manat. 55.500 manat. Xırdalan şəhərində prospekt yoldan 200 metr məsafədə yerləşir. Avparka çox yaxın bir məsafədə yerləşir. Evin xarici görkəmində təmir işləri qalıb. Alan dostumuz özü görə bilər. Həyətində də əlavə sanitar qovşağıdır, qaz, su, işıq, tüm kommunallar da daimidir. Prospekt yoldan 200 metr məsafədə yerləşir. Qiymət 55.500 manat. Əşyalı ev. Sağ olun, salamat qalın.